Bakıda keçiriləcək COP29 tədbir ərəfəsində Euronews telekanalı Azərbaycanın geniş miqyaslı hazırlıqları və bu əsas iqlim konferansına ev sahibliyi etməyin əhəmiyyəti haqqında reportaj hazırlayıb. Reportajda qeyd olunur ki, 40 mindən çox nümayəndə və dünya liderlərinin kritik iqlim maliyyəsi emisiyaların azaldılması problemlərini müzakirə etmək üçün bir araya gələcəyi konferans üçün 112 min kvadrat metrlik xüsusi sahə yaradılıb. Azərbaycan üçün COP29 iqlim dəyişikliyi ilə mübarizəyə sadiqliyini vurğulayır və ölkənin turizm məkanı kimi artan cəlb ediciliyini nümayiş etdirir deyə reportajda vurğulanır.